Son dəqiqə. Müğənni Rəqsanə İsmailova Moskvada qanunsuz miqrasiyanın təşkilinə görə açılmış cinayət işi üzrə saxlanılıb. Məlumata görə o Rusiyanın cinayət məcəlləsinin rüşvət vermə və sənəd saxtakarlığı maddələri ilə ittiham olunub. Ukraynada tutularaq Azərbaycana gətirilən Maqsud Mahmudovla bağlı kasasiya şikayəti təmin olunmayıb. Qeyd edək ki, o Bakı Ağır Cinayətlər Məcəlləsinin hökmü ilə 14 il müddətinə azadlıqdan məhrum edilib. Mahmudov 2021-ci ilin iyulunda Ukraynada tutulub. Həmin ilin sentyabrında Ukraynadan Azərbaycana gətirilib. Maqsud Mahmudov küllü miqdarda ziyan vurmaqla dələduzluqda ittiham olunur. İş üzrə 90 nəfər zərər çəkmiş var. Müğənnilər Afət Fərmanqızı və Vasif Məhərrəmli də zərər çəkmişlər sırasındadır.